Kur'an-ı Kerim buyuruyor, ya eyyuhellezine amenu, isbiru ve sabiru ve rabitu. Ay inançlı insanlar, hem ferdi hayatınızda sabırlı olun, ve sabiru, hem ictimai hayatınızda sabırlı olun. Təklikdə də səni günaha dəvət edir şeytan, orada səbirli ol, günah eləmə. Çıxdın cəmiyyətin içinə, orada biraz ki cəmiyyətin rahatçılığı sənin narahatçılığınla toqquşacaq. Biri deyəcək, biraz çəkil kənara oturun, rahat. Orada deyəcək sənə biraz, oturmuşsun da rahat, mən niyə biraz əziyyətlə oturmalıyam. Orada deyir, sabir ol, səbirli olun. İctimai münasibətlərdə də səbirli olun. Ondan sonra nə buyurur? Buyurur, rabitu, rabitə yaradın insanlar arasında. Əlaqə qurun insanlar arasında. Bir iş deyəndə insanlara gəl bu işi elə o saat deyib bacarmıram. Tez götürdü öz yaxasını çəkdi kənara. Mən ne deyil bu iş? Sən ne deyil, kim ne deyil? Yaxşı bacarmırsan başa düşdü. Sənə bir iş tapışırlar, deyiləməsən, misal çəkimdə pulunla İslam'a xidmət edirsən, yoxumdur, çox gözəl. Amma pul olanı tanıyırsan, ged onlara dinən. Sənin də köməyin budur. Sənin yoxundur cibində, misal çəkirəm. Amma bilsən, o qardaşın var. O saat yaxabı çəkmə kənara ki, mənim yoxumdur, vermirəm. Amma tanıyırsan axı kimlərin var, ged yaxınlaş onlara. Onları cala bu qardaşla, qoy onların vasitəsini İslam'a xidmət olsun. Tez çəkilmək nə var ki kənara? Sən bacarmırsan bir işi, filan kəs bacarır o işi, sən də onu tanıyırsan, ged onun qapısını qoy, o işi görsün qoy. Eybi yoxdur, qoy Allahın yolunda bəzi vaxtlar üzümüzün suyu düş, tökülsün gerə. Nə olar ki Allahın yolunda? Amma bəzi vaxtlar eləmək istəmir, niyə eləmək istəmir? Özü üçün saxlayıb onu ki, çətin günündə ona müraciət eləyəcək axı. Özü üçün ayırdı eləyib onu ki, bir dəfə məsələn şansı var, ona ağız aça biləcək. Yəni bir nəfər də buna yaxınlaşır, məsələn dinə xidmət lazımdır, gedib ona ağız açmır. Niyə ağız açsın ki? Saxlayıb öz problemi üçün ağız açsın. Dini yanaşması bu deyil, rabitu, əlaqə bu insanlarla insanlar arasında. Dinin dərdi təkcə 5-6 nəfərin dərdi deyil ki. 3 nəfər, 4 nəfər dini götürsün beynini, çininə, o birilər də qırağdan baxsın, desin, əhsən, maşallah, nə yaxşı aparırsan. Hamımızın dərdidir də din dərdi. Hamımızındır, hamımızın problemidir. Hamımız bu işdə əl-ələ verməliyik və iş görməliyik. İşsizsən, sənə bir nəfər yaxınlaşır, məsələn, sən iş bacarmırsan, bir nəfər yaxınlaşır, mənə bir iş düzəldə bilərsən, sən bacarmırsan, amma bilirsən bir nəfər var ki, onun bir ticarət sahəsi var, ona ağız atırsan, filan kəs işləyər, ged orada müraciət edir ona. Nə olar ki? Saxlama öz qohumlarım bir, bax, mənə müraciət edir, mən onlar üçün deyərəm. Dinə xidmət eləmək istəsən, buyur. Həmişə var. Bir işi bacarmıram deməklə özü xilas eləmə. Dinin sözü budur.